Salam əziz dostlar, hoş gördük sizleri gözəl bir gündə. Xırdavanda, mərkəzdə gözəl 3 otaqlı Leningrad layihəli mənzil çəkib təqdim edəcəm. Qanuni 3 otaqlıdır, 80 kvadrat metrdir. Orta təmirlidir, sənəd tam kupçadır, qaydasındadır. Və burada sağda sanitar qovşaqları ayrı-ayrıldı, qabağda düz qapı mətbəx. Burada evin yataq otaqlarından biri, evvanla otağın arası açılıb, geniş bir otaqdır, alınıb. 2 və 9 nömrəli məktəbə yaxındır, mərkəzdə yerləşir. Demək bu evi kredit şərtilə də ala bilərsiniz. Dövlət işində işləyən müştərilərimiz üçün, alıcılarımız üçün bu evi 30 min manat ilkin ödənişlə aylığı da 330 manatdan mənzilə sahib ola bilərsiniz. Hazır ipotekadadır. Nəqd alışda isə nəqd qiyməti 65 min manatdır. Çox sərfəli qiymətlə satışa çıxarılıb, kreditlə bir daha qeyd edelim, 30 min manat, nəqd isə 65 min manat. Sənəd də kupça. Üzrlü sayın, biraz iki otaqda işıq sistemində problem olduğu üçün belə qaranlıq çəkib göstərəcəm. Burada evimizin qonaq otağıdır. Evdə də bəzi əşyalar qalacaq. 5 mərtəbəli binanın birinci mərtəbəsidir. Gördüyünüz kimi İran peçidir. İstili sistemi. Əziz dostlar, təcrübəli əməkdaşlarımız sizin mülklərinizi, yaşayış və kommersiya əmlaklarınızın satışını, kirayəsini, qiymətləndirilməsini, əmlaka aid məsləhətlərin verilməsi xidmətin həyata keçirir. Tam etibar eləyə biləcəyiniz ünvandır. Burada evimizin mətbəxi. Gördüyünüz kimi geniş bir mətbəxi var. Əziz dostlar, ev bundan ibarətdir. Hər zövqə və büdcəyə uyğun evlərimiz var. Zəng edin, ətraflı məlumat üçün əlaqə saxlayın. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.